Ötən həftə ordumuz çoxdan gözlənilən antiterror əməliyyatı ilə yeni əraziləri azad edərək daha hakim yüksəkliklərə və mövqeylərə nəzarəti bərpa etdi. Əməliyyat köhnə iddialara qayıtmaq istəyən separatçı törtöküntülərə sözün əsl mənasında qəfil və ağrılı, eyni zamanda ayıldıcı zərbə oldu. Bu o deməkdir ki, İrəvan baş verənlərdən artıq ciddi dərs almalıdır. Maraqlıdır, antiterror əməliyyatlarının ardı gözlənilirmi? Yəni, qarşıda proseslər necə davam edə bilər? Əgər Ermənistan tərəfi üzərinə götürdüyü öhdəlikləri yerinə yetirməsə, əlbəttə ki, Azərbaycan öz ərazisində Ermənistanın ordusuna və qanunsuz erməni silahlı birləşmələrinə qarşı hərbi əməliyyatları bərpa edə bilər və bu Azərbaycan müstəsna hüququdur və heç bir dövlətdə Azərbaycana təzyiq edə bilməz. Şübhəsiz ki, Ermənistan Silahlı Qüvvələri və qanunsuz erməni hərbi birləşmələrinin ünsürləri torpaqlarımızdan çıxarılmalı, səbrimizlə oynamamalıdır. Bakının Qarabağdan erməni ordusunun qalıqlarının çıxarılması ilə yanaşı, separatçıların qondarma ordusunun da tərk silah edilməsi barədə tələbi yerinə yetirilməlidir. Bu əməliyyatla Azərbaycan dövləti onu bir daha nümayiş etdirdi ki, bundan sonra da Azərbaycan dövləti bölgədən erməni silahlı qüvvələri, terrorist qüvvələr təksilat edilərək çıxarılmayacaqsa, Azərbaycan ərazilərində, bütünlüklə Azərbaycan ərazilərində dövlət suverenliyinin təmin edilməsinə hər hansı maneçilik törədiləcəksə, bu mane törədə biləcək qüvvənin kimliyindən asılı olmayaraq Azərbaycan dövləti antiterror əməliyyatı həyata keçirməklə terroristləri, Azərbaycan dövlətinin maraqlarına qarşı çıxış edən qüvvələri zərərsizləşdirməyi və məhv etməyi bacarır və bundan sonra da bacaracaq. Qeyd edək ki, Laçının Zabux kəndində yaşayan ermənilər həmin ərazilərdə dırnaqarası özünü müdafiə dəstələri təşkil etməklə bağlı artıq çağırışlara başlayıblar. Onlar qanunsuz yaşadıqları Azərbaycan ərazilərini tərk etməmək üçün israr edirlər. Görünür, Ermənistan xoşluqla sülhə gələn deyil və məsələni yenidən uzatmaqla bir də cəzalanmaq istəyir.